Çin hökuməti uzun bir vaxt idi bir təcrübə üzərində çalışırdı və apardıqları bu təcrübə bir virus proyekti idi. Ancaq bu virusda səhv gedən bir şeylər olmuşdu. Başlarda adi qrip kimi görünən bu virus əslində özünü mərhələ-mərhələ inkişaf etdirirdi. İlk hədəfi isə yaşlı insanlar idi. Ancaq virusun öz mərhələsini tamamlamaq üçün gənc bir bədənə ehtiyacı vardı. Yaşlı insanlar virusun asan yemidi. Bu hadisələr yaşanarkən Çin hökumətindən ardarda açıqlamalar gəlirdi. Qorxulacaq bir şeyin olmadığını, qısa zamanda qarşısına alınacağını və bunun üçün xəstəxana inşasının başlanacağını açıqlamışdı. Bölgələr karantin alınmışdı. İnsanlar biraz olsun sakitləşmişdi. Ancaq hər şey göründüyü kimi deyildi. Çin hökuməti gecələr evlərində ölü tapılan insanları gizli-gizli çıxarıb yandırırdı. Hadisələr artıq idarə olunmayacaq bir vəziyyətdə idi. Virus ilk mərhələsindən dünyaya yayılmışdı artıq. Digər ölkələr virusu onlarda yayılmadığına görə xoşbəxt idilər. Ancaq bu xoşbəxtlik uzun çəkmədi. Hadisələrin üzərinə 6 ay keçmişdi və virus bütün dünyaya yayılmışdı. Ölkələr sərhədlərini bağlamış, insanların çölə çıxmaqlarına qadağalar qoymuşdu. Bunlara baxmayaraq insan ölümlərinin sayı qarşısı alınmaz idi. Dünya Səhiyyə Təşkilatı vaksin üzərində işlədiklərini və qısa müddətdə tapılacağını açıqlamışdı. İnsanlıq az da olsa ümidlənmişdi. Aradan 10 ay keçmişdi. Dünya Səhiyyə Təşkilatı vaksinin tapıldığını və bütün dünyaya paylanacağını bildirmişdi. Ancaq hər şey istənilən kimi getmədi. Vaksinin əks təsiri aşkarlandı. İnsanlar vaksindən sonra aqressivlik göstərir, özlərini idarə edə bilmir, bir-birlərinə hücum edirdi. Artıq dünya daha böyük problemlə qarşı-qarşıya idi. Zombi işğalı artıq başlamışdı. Hər kəs salamlayıram, əziz dostlar və izləyicilər, kanalda xoş gördük. Bugün yeni bir video ilə qarşınızdayam. Yeni bir oyun olacaq. Yeni oyun deyəndə köhnə oyundur, Arma 3 oyunudur. Sadəcə redaktorundan istifadə edərək, bir də cürbəcür modlardan istifadə edərək missiya düzəltdim. Yəni çox uzun vaxtım gedib buna, amma siz üçün imina düzəltmişəm. Ümid edirəm ki, maraqlı olacaq. Çünki bunun üçün həddən artıq vaxtım gedib. Siz də öz növbənizə like vurun, komment yazın, son bacardığı qədər çox paylaşın. Çox başınızı ağrıtmayacağım, videoya keçək. Onu da deyim ki, subtitrları oxuyacağım, yazıları alt yazıda oxuyacağım ki, siz asanlı olsun. Briefingdir. Biz ara gedəcəyimizi başa salır. Sonuncu aldığımız məlumata görə virus üzərində işləyən bir qrup alim çətinliyi ilə üzrəşib. Sizin missiyanız alimləri tapıb evakuasiya etməkdir. Missiyamızı başa salır bizə. Ehtiyatlı olun. Kənd zombilərlə doludur. Kəşfiyyat sizin gedəcəyiniz nöqtələri xəritədə işarələyib. İndi isə irəli. Və beləliklə oyun başlayır. Hər tərəf yanır eləyir. Zombilər bütün dünyanı dağıdıb da. Necə deyərlər. Qolundakı bayrağa baxın, Azərbaycan bayrağıdır. Bacardığım qədər çalışmışam, özümüzünkiləşdirim oyunu. Yəni bayrağımızı, adımızı ancaq, atributlarımızı artıra bildim. Başqa modellər tapa bilmədim ki, nə isə edeyim. Eyb yox. Heç nə olmaz. Düşək, birinci. Gedib alimlər tapmaq lazımdır. Sağ qalıblarsa, özümüzdən aparaq, sağ qalmayıblarsa, özümüz evakuasiya olunaq. Arma 3 TAC Misiyanı da belədir. Xoşum, xəritəyə göstərir. Yoxlayın, sağ adam varsa evakuasiya edin. Sonraki işarə maşın olmalıdır orada. Sonra zombilərdən təmizləyəcəyik. Və böyük ehtimalla burada təyari olmalıdır. Onu da deyim ki, oyun... Orada da evakuasiya olacaq. Yəqin təyarəmi buradan çıxacaq. Yəqin deyəndə ilədir. Onu da deyim ki, oyun randomdur. Alimlərin sağ qalıb qalmadığını bilmirsən. İndi mən 2-3 dəfə oynamışam bu missiyanı. Yəni özüm düzəlmişəm, amma random hadisələrlə düzəlmişəm.
Yəni birində getdim gördüm alim sağdı, sağ qalıb. Birində nə bilim getdim. Alim özümü aparanda yolda öldü. Birində axırda evakuasiya ola bildik. Nəsə irəli getməliyik. Burada zombilər belə hardan gəldiyini bilmirsən. Armanın redaktoru buna imkan verir. İngilis dilində rus dilidir danışıqlarda. Neyinim? Məcbur o da Azərbaycan dilində yoxdur. Mən də səsləndirəmirəm. Bu da birinci zombi. İşarət verək. Atın da. Skriptlər zədə yazıb eləmişəm. Biraz yerində bu şeylər, botlar özlərini belə bir tərəf aparırlar. Səndən gedənlər. Biz görsən bir-birinə başla vurmağa. Ya səni vurmağa. Getdik kəndə doğru. Haradasınız? Gəlin. Bəlkə sırandan gələsiniz. Hara gəldi qaçırlar. Getdiyə getdiyə irəli. Gecə görmək cihazına baxıram. Çünki qaranlıq. Heç nə görmək olmur. Birinci gözləndə oynamalı, üçüncü gözləndə. Birinci gözləndə mənə asandı armada. Arma oynayanlar olubsa bilirlər. Bu da bizim bayrağımız. Kimsə yorulur. Hara atılır. O! Gəlirlər, gəlirlər. Okey, kimi görmüşsünüz? Sağda kimsə var ey. Aha, görürəm, deyə gəlir. Patronlarım qaldı. Ölmüyü belə bu. Getdi, irəli, irəli. Seo kəndi mərkəzdən çatırıq. Bir də bizim bayrağımız. İndi gəyə baxmalıq, nə alim ha? Zombilə bağa durublar orada. Təmizləmək lazımdır. Dələ qum barataq. Hop. Qəşəng. Gözləmədim, heç bu qədərini öldürüm. Qəşəng. Ha, arxadan qaçan zombi. Ha, bu zombi gəldi çatdısa, fəsəyə öldürəcək. Davay atın. Bir gəlir üstümüzə gəl. Qəşəng. Fəsəyə, təmizlədik. Siz gedin ora. Heşim yaralı deyil. 6 nəfəri. 6-mızda. Hələ ki, buradayıq. Hoşum. Buranı yoxlamalıyıq ki, bura sağ adam var ya, yox. Birinci güllə zat götürək. Qumbara. Bu 30 dənə güllədən xoşum gəlmir. 100 güllə qoymuşam özümə. Tüstü də lazım deyil, hərdən çaşdırır adamı. Mazqı çürüdür əmələ başlı. Döyüşdə də atdı, hə, tüstdən istifadə eləmək olur, amma yəni zombilər nə tüstdən istifadə edirsə. Sonra, nə var da? Artıq nəyimiz var? Dibinə nə artıq var? Yarımçıq idi. Okey, daha alimlərdən. Bu alimin qoruyucularıdır, sekuritləri. Deyil, alim biri ölüb burada. Saxlanıb verdik. Adı oradan bura avtomatik ilə saxlanı ilə vermişdim axı. Saxlasın yadda. Həm mən saxladım, həm də oyun özü. Ay, durub yolun ortasındaydınız. Davay, keç ora. Çıxım yuxarı baxım. Ehtiyatda ola, ehtiyatda ol. Yuxarıda zombi də ola bilər. Bir
Yox, sağ adam yoxdur. De, alim ölüb. Ha, Allah sənə rəhmət eləsin, yaxşı alim idin. Elə maskavı götürəksən, taxaq, bizim maskamız yoxdur. Siyah heç kim qalmayıb, üçə özümüz evakuasiya olunaq. Deyirdim ki, bəlkə nəsə alimi götürmək olar, amma alim ölübmüş, çatdırmadıq. Bəlkə də biraz tez gəlsəydi, alim sağ qalardı. Heyf. Heyb yox. Nəsə var mı içində? Yox, boşdur. Saat, o saat da var ha, 7 işdi. Səhər 7 işdi. Kontrol emin basanda xəritəni qırağda göstərir sol tərəfdə. Getdin. Ha, əcəb elədiniz. Son şeydə düzəldək sıranı. Davay. Yavaş yavaş irəli. Aha. Aha, kimisə görürlər. Bu solda gördüyünüz sıranı göstərir. Necə sıralansınlar, yəni bir yerdə gedək, aralı gedək. Yəni cürbəcür əmrləri soldakı o gördüyünüz pəncərədən verirsən. Yəni taktiki oyunçun çox vacibdir. Clean, clean, yəni aha, tərsinə clean. Yəni qabaqda bunları gedəcək, arxalanca da mən. Clean elədim də deyəsən. Hə, nəyəsə, eyvə. Dey zombilər görürəm. Ux, nə qədər də? Partlama düşə. Qumbara ataq. Uff, qəşənc. Sizə işim qalmadı. Getdin, getdin. Bütün şəhəri dağıdıblar, eh. Hər tərəfi yanır, eləyir. Vabşi, virusdan yayılmamaq üçün gərək heç kimlə kontakta olmayasan. Virus bu indi yayılan koronavirus məsəl üçün kontaktdan keçir. Yəni, onun görə bir az virus qorxulu şeydir. Hamdan aralı gəzməlisən. Yəni, maşın var burada. Hər kəs otursun maşına, indi hər kəs oturmaq əmrin verəcəm. Maşında işə salaq. Oturursunuz. Tez-tez oturun da, ölü-ölü otururlar, Allah onda olsun. Saxlayın, bıraq. Yadda saxlasın. Çünki burada tez-tez ölürsən. Zombilər vəhşi kimidirlər. Ümid edirəm, indi ölməyəcəm. Getdi ya, üçüncü gözdən. Nə, üçüncü gözdən elə də oynayamıram. Mən üçün birinci göz asam. Daha atmosferi olur. Tapdalay ya, hamısını tapdalamaq lazım. Yoxsa sonra da arxada cumurlar. Heç xəbərin olmuyor. Bir görsən arxada tullandılar üstü və. Onun üstündən keçər. Dedik, bu dəli gəlir. Oyda, bunu öldürmək ilə çətindir. Gəl maşınla belə üstündən tapdalayıb keçə bilsən. Gələn yoxdur arxadan. Onu da tapdalayaq. Yox, yoxdur. Getdim. Ha, geri aeroporta. Terminalı təmizləməliyik. Ondan sonra təyyarəni tapmalıyıq. Ondan sonra təyyarələ evakuasiya olmalıyıq. Hələ ki, altımızda sağıq. Gələn var arxadan. Yoxdur. Adam düşməyə də qorxur, ha. Dediyi görürəm, hansı zombi görür. Davay, düşün. Aha, düşən kimi atırlar. Nə uzaq məsafədən vursan yaxşıdır. Maşın farasını belə edir, hə? Adam gözünü çıxar.
Ben söndürəyim. Siyah. Yoxsa adam gözünü çıxarır. Söndürəmədim, iyi bir. Hə, zombilər vurdum ona görə, ona görə farazlar xarab olur. Hamı geçsin bura. Hardan görürsünüz, kimi görürsünüz? O, qaranlıqda şey görürlər zombi, deyə gəlirlər. Hörümçək zombilərdir bunlar. Buradan bir ödəb. Sizin belə atmağınızdan terminalda zombi qalmaz. Nəinki zombi isə orada adam qalmaz. Gəlin. Clean vəziyyətini alın. Deyə atıldı. Kimisə görürlər, cavar da görürlər. Amma əslində də bunlar düzəlir. Yaxın məsafəyə getmək olmaz. Yaxın məsafəyə gedəndə neçə dəfə getmişəm. Töşüşüb üstü və öldürürlər. Özlərinə qədər vurursan da ölmək bilmirlər. Xəritədə də baxdıq, düz gəlmiş. O, zombini xəritədə görsənmiş, ya bu. Haa, səsləri gələn kimi, aşağıda olunan kimi xəritədə görsənirlərmiş. Gəlin terminala. Bunlar məndən çox atırlar, ha. Gəlin terminalın içində. Birinci siz gedin. Ki öldürəndə birinci siz öldürsən. Doğuşana bax. Kimsə var. Gəlin bura. Yenidən birləşmək lazımdır. Aha, hərəkət görür. Harasa zombi var. Davay, terminalı təmizləmək lazımdır. Təmizləməsək də arxadan üstümüzə hücum edəcəkləri. Gəlin bura. Aha, harasa görürlər. Bu xəritənin armaşda olan xəritədir. Böyülüyü zordur. 800 neçə kilometrdir. 800 yoxsa 700 kilometr, 768 kilometr olmalıdır. Gəzdiyizə qutarmasan da. Getdi, getdi. Mən bir də mara gelmək lazımdır. Hər kəs irəli, arxamda gəlin. Əsas mənəmi, mənə qoruyun. Kimisə görürsünüz? Zombilər yayılıb ha. Yaxşı azıdlar. Yəni burada zombilərin sayını da mən qoymamışam. Random düşür. Yəni çox da düşə bilər, az da düşə bilər. Bu dəfə az düşür. Bir orada. Ha, mən tapınca bunları öldürürlər. Bot bunlar deyil, mənə. Getdik, təyyarəni görürəm. Qarşıda. Bu yox, bu yanan təyyarədir. Partlayıb ki o. Bu da bug verir, bir havada qalır. De, irəlidə görürəm bizim təyyarəni. Böyük ehtimalla təyyarə olacaq.
Bu arma üçün redaktorunda, bu divizyonunda da, indi bizim dildə mühərrikində yəni cürbəcür oyunlar düzəltmək olar, missiyalar düzəltmək olar, sonra modlar düzəltmək olar. Niyə bizimkilər eləmirlər bilmirəm. Bir dəfə Arma 2-nin üstündə rast gəlmişəm, Arma 2 oyunun redaktorunda düzəldilmiş moda rast gəlmişdim, o da Azərbaycan. Amma Arma 3-də yoxdur. Yəni cürbəcür modlar düzəltmək olar, imen Azərbaycan haqqında, Azərbaycan kəndləri olsun. Bizimkilər niyə eləmirlər, mən başa çıxmıram. Yəni Rusiyada eləyir, Türkiyəndə var, Türkiyənin bütün əsgərlərinin paltarlarının hamısının geyimi zadı, maşınları zadı var, amma Azərbaycanın yoxdur. İstəyərdim ki olsun, yəni indi mən bacarmam, 100% aramızda bacaranlar var. Yəqin ki bu videoya baxanların arasında bacaranlar var. Yəni virtualiyyatlarımız olardı, helikopterlərimiz, təyyarələrimiz olardı, geyimlərimiz olardı, sonra maşınlarımız olardı. Yəni adam istəyir elə şeylər. Yəni cürbəcür stalker düzəldirlər bundan, lüboy şey, hər şey düzəldmək olur. Daha hamı gəlsin minsin təyyarəyə, tez edin. Tez buradan çıxar, aa millət gəlir oradan, tez edin, kişi. Davay, davay, tez edin. Davay girin. Ateşi də dayandırın, tez edin. Kim otura bildi, otura bildi, otura bilməz, çıxıb gedəcəm. Gəlirsiniz? Yo, nə acaba? Ha, bir nəfər qaldı. Ha, gəlib çatdılar, tez elə, gəl. Ha, gicdi bu. Ha, qaçır ona bax. Ha, söz getdim, gəlib təyyarəni partlayacaqlar. Ha, öldürdülər. Ha, öldürdülər onu. Axmağa, vaxtında gəl otur da. Uç uç, tez elə, tez elə, o millət gəlir, tez elə. Şov, uçduq axır ki. İndi gedib, əsas missiyamızdan odur ki, evakuasiya olanda gəmini tapıb, gəmiyə oturmaqdır. Siz sayın, bir nəfər itirdik. O ağılsız oru bura neyə qaçır, mən baş açmadım. Gel otur təyyarəyə də. Bəlkə də o həyatımı verdi ki, biz canımızı qutaraq. Sağ ol bot, ağıllı bot. Okey, paneldən baxıram. Güya bunu realistik ediblər bu oyunu. Məcbursan, təyyarəni idarə etmək də ən çətin şeylərdən biridir. Adam cüzbalını öyrənər. Hər şeyi nəzarət eləməlisən. Çıxırıq, düz uçuruq. Bu da təyyarənin görünüşüdür. Səhərə yaxın deyəcə əməli görsən bir işlə. Qrafikasına yəni sözüm yoxdur. Çox xoşuma gəlir. Düzəldək. Gedir bu tərəfə əyək. Yoxsa sağa çəkir ya. Bu da NATO-nun. NATO-nun təyyarəsidir. Sərnişin daşıyan təyyarədir. Siyah çatırıq. Və bundan da missiya yerinə yetiriləcək. Sizin əgər xoşunuza gəlirsə like vurun. Xoşunuza gəlməlisə dislike vurun, nə bilim, blok atın. Komment yazın, öz fikirlərinizi bildirin, davamı gəlsin, gəlməsin. Bacardığınız qədər çox paylaşın. Kanala dəstək olun. Sağ olun. Salamat qalın. Hələlik. Komentdə mütləq fikirlərinizi yazın. Arada olsun, olmasın. Gözləyəcəm.